Dedi ki, vəziyyəti görürsünüz de. Və bu suyu cəmaat içir. Doldurur havuzları, quyuları, bu suyu cəmaat içir. Qusar rayonunun Gündüzqala kəndindən olan bu görüntüləri kanalımıza kənd sakinləri göndərib. Kəndin 70%-nin içməli su kimi istifadə etdiyi bu çay antisanitar vəziyyətdədir. Əsl içməli su kimi istifadə olunmalı su kanalı isə ölkənin bir çox yerində olduğu kimi məmurların əkin sahələrinə yönəldilib. Qeyd edildiyim kimi de bu Fil kəndindən bizim kəndə tərəf gedən quru çaydır. Çox nadir hallarda burada sulu su olur və suyudakı görürsünüz çayın vəziyyətini. Olmayan heç nə yoxdur. Zibillik, üfinət iyisi. Bax, bax, dərmanlar, bax, hər şey. Görürsünüzmü? Bax, bu suyu Gündüzqala kəndin 70%-nə yaxın bir yeri əhatə edən hissəyə gedir. Kənd çünki çay vasitəsilə ikiyə bölünüb. Bir hissəsində o biri artdan su gəlir, bir hissəsində də bax, buradan. Buradakı vəziyyəti görürsünüz de. Bax, bu suyu cəmaat içir. Doldurur havuzları, quyuları. Bax, bu suyu cəmaat içir. Bizim gəlməli olan o biri arxın suyu da gedir. Hansısa oliqarxların 100 hektarlarla əkdiyi bağlara. Cəmaatdan hədə qorxu vasitəsilə torpaqları əlindən alınır. 100 hektarlarla bağlar salınır və oraları suvarmaq üçün cəmaatın suyunu kəsir. Biz qalırıq. İçməyi suyumuz yoxdur. Onlar isə 100 hektarlarla bağları salır, nə bilim, neynir. Allah onları bu bağları qismət eləməsin. Gözlərindən gəlsin. Bax, bu da vəziyyətimiz.